Cəlilabad rayonunun Göytəbə qəsəbəsinin sakinləri Hüseynov Murad və İbayev Fuad Təhsil Nazirliyi qarşısında aksiya keçiriblər. Aksiyanın məqsədi Göytəbə qəsəbəsinin bir saylı tam orta məktəbin rəhbəri Ələkbərov Zarun işində aşkara çıxarılan nöqsanları Hürriyyət TV vasitəsilə ictimaiyyətə çatdırmaqdır. Əllərində şüarlarla bildirdilər ki, məktəb rəhbəri Ələkbərov Zaur məktəbdə saxtakarlıqlar törədir, müəllim kollektivində böyük narazılıqlar yaradır. Aksiya iştirakçıları hətta bu təhsil ocağında bir neçə üstü açılmayan cinayət xarakterli faktların da olduğunu dedilər. Qeyd edim ki, hər iki şikayətçi şəxs sözü gedən məktəbin müəllimləridir. Hüseynov Murad Əlioğlu, Cəlilabad rayonu Göytəbə şəhərindən. Mən özüm təhsil işçiyəm. Hal-hazırda bura bizim yığışmaqdan məqsədimiz Cəlilabad rayon təhsil şöbəsinin Göytəbə şəhər Vüqar Mürsəlov adına bir saat tam orta məktəbində baş vermiş qanunsuzluqlar, nöqsanlar, özbaşınalıqlar. Bunlardan biri də 2018-2019-cu il tədris ilində məktəbin direktoru Ələkbərov Zaur Zakiroğlu. Mən həmin məktəbdə fiziki tərbiyə müəllimi işləyirəm. Mənimlə bərabər 11A sinifində 9 müəllim, ümumilikdə 10 müəllim işləyir. Müəllimlərin hüququnu pozmuş, müəllimlər məzunə getdiyi bir müddətdə Məktəb direktoru göstərişi ilə tanımadığımız, il boyu dərs demədiyimiz, şagirdin adı Əliyev Suri Ziyafət oğlu adı jurnalda yazılmış, ona yüksək KSG, kiçik summativ qiymətləndirmə 95, böyük summativ qiymətləndirmə 5, illik 5, bir şəxsin imzası ilə yazdırmışdı. Bununla bağlı təhsil nazirində artıq 4 aydır, zəhmət onu tutmunu, məktublar yazılıb, şikayətlər olunub. Təhsil Nazirinin Daxili Nəzarət Şöbəsi bu məsələni ört-basdır etməyə çalışmışdı. Yəni, burada göstərim ki, mən Təhsil Nazirinə yazdığım məktubları Cəlilabad rayonundan uzatsaydım, düz Təhsil Nazirinə qədər gəlib çatardı. Təsəffür eləyin, göndərilən məktubların çeklərinə baxın. Hələ bunun biridir. Amma bugünə qədər cənab nazir sustu, saxtakarlığa yol vermiş məktəb rəhbərini, qanunsuzlarını sanki heç nə olmamış kimi kiçik bir töhmətlə ört-basdır etməyə çalışdı. Biz də bu günlər gəlmişik cənab nazirin qəbulunda olaq. Ola bilsin ki, bu məsələnin cənab nazirin bundan xəbəri yoxdur. Daxili Nəzarət Şöbəsinin əməkdaşları bu cinayət faktlı bir saxtakarlığı ört-basdır etmişdi. İstəyirdi ki, ona çatdıran. Təəssüf ki, cənab nazirə buradan müraciət olun ki, bizi qəbul olunsun və onun müavini Məhəbbət Vəliyevə bizi qəbul eləmədi. Yalnız əhliyyət müəllim tərəfindən biz qəbul olunduq. Yəni, əhliyyət müəllimin də bizi qəbul eləməsi bizi kifayət etmir. Çünki bundan da öncə də biz təhsil nazirinin... Əhliyyət müəllim hansı vəzifəni icra edir ki, nə işləyir? Təhsil nazirinin ümumi təhsil şöbələri üzrə nümayəndidir, bütün regional üzrə. Orta təhsil şöbə nümayəndəsidir. Biz ona yenidən sənəd təqdim edir. O ümid verdi ki, biz bu saxtakarlığı yenidən araşdıracaq. Güya ki, biz ilk növbədə məktəb direktorunun saxtakarlığı, jurnalların, faktların qoyduğumuz müddətdə sonradakı faktları biz orada göstərmədiyimiz üçün məktəb direktorunu ki, yüngül bir cəzi ilə cəzalandırmışdılar. Bu günləri qeyd edim ki, həmin məktəbdə, Cəlilabad Göytəbə şəhər məktəbində cinayət faktları baş verir, o cinayət faktları gizlədilir. Bunu tam dəyinlə deyə bilmərəm, bunu prokurorluq araşdırmaq, uşaq. Bu məktəbdə artıq neçə illərdir belə cinayət faktları? 2 ilə yaxındır. 2 ilə yaxındır ki, həmin məktəb direktoru məktəbə təyin olunub. Təyin olduğu gündən məktəbdə müəllimləri bir-birinə vurmuş. Məktəbdə müəllimlərin çoxu qadın olduğu üçün, həmin o qadınlar öz həya abrını eləyir, səslərini çıxarmırlar. Orada, yəni ki, azlıq təşkil edir kişi müəllimlər. Kişi müəllimləri kimisə hədə qorxu ilə qorxuzublar, kimisə nə iləsə ələ alıblarsa, onlar da bu saxtakarlığa göz yumur. Amma saxtakarlığa göz yumur. Nə ilə qorxudur, nə ilə ələ alır? Məsəl üçün, belə danışaqda, onların qorxutmağı nədir? Dərs saatlarının azalması, dərs saati azala bilər və yaxud da İcazə. Məsələn, bu günlər məktəb direktorunun gedib icazə alırsa, övladın xəstədir, gedim uşağın xəstəxanaya. Məktəb direktoru övladın xəstə olduğu üçün 10 km məsafəyə sənə icazə vermir. Dərhal əmək haqqından tutur. Bu da ailənin... Müəllimləri hədələyir. Bəli, bununla müəllimləri hədələyir. Müəllimlər də artıq onun dediyindən barışır. Uzaq 10 nəfərin imzası ilə biz məktub yazmaq istəyirik. Mən coğrafiya müəlliməm, İbayə Fuad Ələkbəroğlu. Yazmaq istəyirdi. Mən onlardan imza yığmaq istəyirdim. Zəng eləyir onun həyat yoldaşına, o da müəllimdir. Zəng eləyir həyat yoldaşına, səni məhkəməyə verəcəm. O ərinə, yoldaşına deyir ki,
səni məhkəməyə verəcək, sən niyə imza atırsan Fuad müəllimin məktubuna? Məktubuna niyə imza atırsan? Saxtakar direktoruna vaxta qədər bizim rəhbər olacaq. Yəni, nəzərdə çatdırım ki, biz Azərbaycan ziyalıları, həqiqətən də özünü ziyalı hesab edən şəxs bu günləri saxtakarlığa yol vermiş məktəb direktorunu işləyə bilməz. Bilməz, bəli. Əgər o məktəbdə saxtakarlıq baş verirsə, biz ona göz yumuruqsa, biz Azərbaycan gələcəyinə hansı örnəkdən danışa bilərik, onlara düzgün istiqamət verə bilərik. Onlar bizim saxtakarlığımızı görürsə, təbii ki, onlar da gələcəkdə bir saxtakar kimi formalaşacaq. Onun üçün buradan bir Azərbaycan Üst Təhsil Nazirinə səslənirəm. Bizi qəbul et. Cənab Nazir, bizi qəbul et, bu saxtakarlığa göz yum. Bu günləri Azərbaycan ziyalısının belə bir saxtakarlığa göz yumulduğu üçün müxalifət yönlülük yaradılır. Qarşıda aksiyalar gəlir, başlayır. Biz Azərbaycan müəllimləri olaraq, hal-hazır biz ikimiz, Cənab Nazir buna son verməyincə, aksiyalara qoşulub, aksiyalar tribunasından, məktəbdə, Cəlilabad təhsil şöbəsinin Göytəbə bir saylı orta məktəbində yol vermiş saxtakarlıları mitinglərin tribunasından cənab prezidentimizə çatdıracaq. Biz bilirik ki, bizim səsimizi eşidən cənab prezidenti bu saxtakarlığa biganə qalmayacaq. Mən Azərbaycan mediasına xahiş edirəm ki, bunu yayımlayın, adiyyəti qurumlara çatdırın. Bax, fikir verin, məktəbdə uşaq yanır, 2018-2019-cu ildə. Təsadüfdən sobaya neft tökmək əvəzinə benzin tökülür. Sinifdə benzin nə gəzir? Sual olunur. Sinifin sobasını yandıran sobası var. Şagird niyə yandı? Və nəticədə şagird yanır. Yandığı halda şagird hüquq mühafizə orqanlarından gizlədilir. Həkimlərdən gizlədilir. Göndərilir evə. Bunu valideyndir mənə. Evə göndərilir ki, səs salma... Bundan əlavə, məktəbdə haqqını deyən müəllimlər min bir təziqlərlə susdurulur. Başqa hansı cinayət faktları aşkara çıxıb məktəbdə? Məktəbdə başqa cinayət faktları araşdırırsınız, orada maliyyə pozuntusuları var. Günə hal-hazırda Cəlilabad rayonunun Göytəpə şəhər Vüqar Müsavadın bir saat tam orta məktəbinə qarşıda qış gəlir, siniflərin isidilməsi üçün odun tədarükü görülür və T4 maşında odun gəlinir. Həmin o məktəbdə artıq bu günləri 1700 yaxın şagird və onların hər birindən 5 manatdan pul yığılır. Bunu kifayət qədər əlimizdə sübut var, yaxşı sual olunur. Dövlət tərəfindən bu məktəbə sinifləri istidilməkdən ötəri yanacaq verilirsə, bu 1700 şagirddən yığılan 5 manatdan bu nədən ötəri yığılır? Bax, sual çıxır ortaya. Keçən tədris ilində, keçən tədris ilində deməli 1700 uşaqdan olmaqla 2 manat 50 qəpikdən pul yığılıb və güya daxili əmrlə test imtihanı keçirir uşaqlar arasında. Bu nə dərəcədə? Təhsil 42-ci maddədə deyir ki, bütün hər bir şəxsin xüsus təhsil almaq hüququ var. Onda 3600 manatdan çox pul yığılıb. Sonra şəhidin adından istifadə edərək, şəhidin ailəsinə biz o pulu verəcəyi adı ilə ikinci dəfə pul yığıblar. Baş prokurorluğa şəxsən mən özüm dəfələrlə, mən 100-ə yaxın məşhur ünvanlamışam. Hər gün təhsil nazirinin internet emailinə hər gün məktublar ünvanlayıram. Çox təhsil nazirliyi bunu susur. Prokurorluqdan bildirir ki, təhsil nazirinin daxili nəzarət şöbəsi var. Bu təhsil aid olduğu üçün təhsil nazirinin daxili nəzarət şöbəsi araşdırır. Təhsil nazirinin daxili nəzarət şöbəsi bu cinayət faktı nöqsanı ört basdır etdi. Nəticədə adını çəkdiyim məktəb direktoruna sanki heç nə olmamış kimi adi bir töhmət verməklə kifayət. Yəni, burada əsas məqsəd nədir? Nazirlik sual olunur. Niyə görə bu qədər saxtakarlığa yol vermiş məktəb rəhbərini müdafiə edir? Görürsünüz bunu? Bu sual kitabçasıdır. Bax, bu sual kitabçasıdır. 2018-2019-cu ildə Fuad müəllimin dediyi kimi məktəb rəhbərinin göstərişi ilə məktəb üzrə 1700 şagirddən 2 manat 50 qəpikdən həmin məktəbdə mənim övladım gəldi ağladı ki, dedim oğlum bu qanunsuzdur. Ata sinimiz hamı verir, mən də verim. 2 manat 50 qəpikdən gördüyünüz kimi bu sual kitabçasına pul verdim. Məktəbdə güya sınaq imtahanları keçirilir. Bununla bağlı məktəb rəhbərinə mən öz tənqidi fikirlərimi bildirdim. Dedim, bu qanuna müvafiqdir. Dövlət müəssisəsində pul yığıb test keçirmək olmaz. Bunun üçün dövlətimiz kiçik summativ BSG və illik qiymətləndirmə kimi nəzərdə tutmuş imtahanlar var və testlər var. Biz bunu həyata keçirdirik. Məktəb direktoru dedi ki, ged öz işinlə məşğul olun. Bunu mən bilərəm. Bu daxili əmrlə həyata keçirdirəm. Bundan əlavə məktəb direktoru qınağa gəlməsin deyə aprel ayında məktəbimizin şəhidi olmuş Masallı rayon sakini Firdosi Bağırzadənin adı ilə
təzədən bu belə bir kitabçalar çıxardı. Güya ki onun ailəsinə hörmət olunacaq. Kömək olunacaq onun il dönümü. 2 manat 50 qəpikdən şagirdlərdən pul yığdı. Yenə də mən həmin bir valideyn kimi şəhid adı ilə, çünki mən özüm şəhid qardaşıyam. Şəhid adı gələndə hər bir şəxsin borcudur ki, ayağa dursun. Düşündüm ki, həqiqətən də onun valideynə ki, sonra fikirləşdim, dövlət bu gündən şəhid ailələrinin maddi təminatı kifayət qədər həyata keçirdir. Bu nə üçün olmalıdır? Şəhidin adından biz valideynlərin cibinə girdi. Üzr istəyirəm, valideynlərin cibinə girdi. Bu puldan nə qədər şəhidin ailəsinə verdi deyə bilmərəm. Amma eşitdiyimə görə aparıb müəyyən qədər il dönümündə verib. Bu yol verilməzdir. Şəhidin adından məktəbdə pul yığmaq hansı əsasda? Nə qədər pul yığır hər şagirddən? Hər bir şagirddən 2 manat 50 qəpikdən. Bax bu test jurnal kitabı. Bu nə zaman olubdu? Bu 2018-2019 aprel ayında. Xanım, keçən tədris ilində məhz bu məsələni pul yığma kampaniyasının direktorun 2018-ci ilin noyabrın 16-sında ilk məktubu mən ünvanlamışam daxili nəzarətə. Bəli. Ondan sonra ondan çox məktub yazmışam. Heç birinə daxili nəzarət cavab vermir. Heç birinə cavab vermir. Bu həqiqətən də hesab edirəm daxili nəzarət şöbəsi bu saxtakarlığı örtbasdır etməyə də maraqlı oldu və onun nəticəsində də bu günləri saxtakarlığa yol vermiş məktəb rəhbəri xırda bir tənbihlə cəzalanmaqla kifayət. Biz bundan razı deyilik. Biz ona görə Təhsil Nazirinin qarşısında aksiyamızı keçirdirik. Təhsil Nazirindən tələb edirik bizi qəbul etsin. Təhsil Nazirliyi bu nöqsanlara soy qoymayana qədər biz hər gün, hər an mübarizəmizi davam etdirəcəyik. Cənab Prezidentimiz də vurğulayır ki, mən o məmurları vəzifə başına ona görə yetirin, onlar xalqa xidmət etsin. Xalqa zülüm vermək üçün mən onları göndərməmişəm. Bu günlərdə məktəb rəhbərinin belə bir qanunsuzluqları artıq bizi ölkə rəhbərliyindən narazı salır, bizdə müxalifət yönlülüyü yaradır. Biz hesab edirik ki, əgər bu günləri iqtidarın nümayəndəsi bu saxtakarlığa yol verirsə, artıq biz hansı iqtidara güvənimiz ola bilər? Onun üçün də bizim səsimizi cənab prezidentimizə çatdırın. Belə bir cənab prezidentimizin siyasətinə zərbə vurmuş rəhbərləri yerində cəzalandırsın. Buyur. Xanım, bir dənə məsələn, bu yaxınlarda internetdə bir şey gördüm. Deməli, cənab nazirin əmri ilə bir məktəb direktoru güya məktəbdə pul yığılması bəhanəsi ilə işdən çıxarılır. Yəni, faktı ilə əlaqədar işdən çıxarılır. Necə olur? Bir gün ərzində bir direktor işdən çıxarılır pul yığma kampaniyasına görə. Amma biz 3 aydan artıqdır müraciət edirik. 50-dən 60-dan çox məktub yazmışıq. Buna heç kim reaksiya vermir. 10 nəfər müəllimin də haqqı, hüququ tapdanır. 10 nəfər müəllim, həmin müəllim ki, o uşağı sinifdə görməyiblər. Qiymət yazmayıblar. Direktor onların əvəzində bu işi görür. Heç kim də buna reaksiya vermir. Xahiş edirəm, əsas məqam var ki, ona toxunmaq istəyirəm. Məktəb direktorunun nöqsanları mən adiyyəti qurumlara gecə gündüz Fuad müəllim yazdığım üçün məktəb direktoru məni susturmaq məqsədi ilə Cəlilabad rayon məhkəməsinə vermişdi. Hal-hazırda işimiz Elxan Əmrəliyev tərəfindədir. Elxan Əmrəliyev ədalətsizliyə yol verir. Məktəb direktorunun qanunsuz sübuta yetirən vəsadətlər təqdim etsəm də məhkəməyə. Məhkəmə məktəb direktoru ilə fikirlərlə razılaşmış, vəsadətlərimi qəbul etməmişdi. Mən buradan Azərbaycan Respublikası Ədliyyə Nazirinə səslənirəm ki, Zaur Ələşbarov ki, məktəb direktorunun bu günləri Təhsil Nazirliyində və eləcə də məhkəmə strukturlarında müdafiə olunmasının arxasında nələr dayanır? Bəli. Xahiş edirəm, bu araşdırılsın. Hesab edirəm ki, bizim bugünkü çıxışlarımız, bugünkü aksiyamız hələlik kifayət edir. Və nazirlik buna öz reaksiyasını verməyə borcludur, verəcək də, ədalətli qiymət verilməlidir. Əgər bu günləri bizim haqlı səsimizə nazirlik səs verməsə, biz gecə gündüz oturaq burada dinz aksiya keçirdəcəyik. Sözümüz bu qədər. Sizin kanalınızın vasitəsilə 11 oktyabr tarixdə bilirsiniz ki, Təhsil Nazirinin qarşısında Cəlilabad rayon Göyçöbə şəhər bir növə tam orta məktəbin müəllimləri, yəni mən Murad Hüseynov və məktəbin coğrafiya müəllimi Fuad İbayev. Yəni Təhsil Nazirinin məktəb direktorunun saxtakarlığına göz yumması və eyni zamanda Təhsil Nazirinin daxili nəzarət şöbəsində bu saxtakarlığı örtbasdır edilməsinə bağlı Təhsil Nazirində oldu və onun qarşısında biz aksiya keçirdik. Yəni həmin aksiyada şu media vasitələri bunu çəkmişdi. Həmin vaxt bizi Təhsil Nazirinin İmtahani Şöbə rəhbəri, Cənub Regional Kuratoru
Əhliyyət Acəzəlov qəbul elədi. Təklifdən sonra görüşdü bizimlə. Yəni ki, bu problemlərlə maraqlandı. Biz ona tutarlı faktlar, yəni saxtakarlıq, məktəb rəhbərinin təkrar-təkrar nöqsanlarla bağlı rəsmi sənədlər də təqdim etdi. Ümid edirəm ki, məktəb rəhbərinin yol verdiyi nöqsanlar biz dediklərimiz araşdırılacaq. Onlar həqiqətən öz təsdiqini taparsa, yenidən təkrar məktəb rəhbəri qanuna müvafiq olaraq cəzalandırılacaq. Yəni biz buna əslində yenə də inanmırıq. Çünki məktəb direktorunun ən ağır nöqsanların biz harda iyun ayları təhsil nazirinə təqdim eləmişdik. Təhsil nazirinin daxil nəzarət şöbəsi bu cinayət faktı öz baskı verdi. Sanki heç nə olmamış kimi adi bir töhmətlə məktəb direktorunun canını qara bilmişdir. Biz də bundan razılaşmırıq və gəlib təhsil nazirinin qarşısında aksiyamızı çəkmişdik. Sonra bizə bildirdilər ki, getməyin siz təhsil nazirinin daxili aparat rəhbəri qəbul edəcək. Aparat rəhbəri qəbul siz görmək istəyir. Biz gözləyik polisi də bildirir ki, artıq aparat rəhbərinə lazımı sənədlər təqdim olun. Bildirirlər ki, getsinlər, biz özümüz bundan məşğul olacaq. Daxili nəzarət şöbəsindən də biz qəbula yazılmışıq ki, onlar bizi qəbul eləməlidir. Ömür şöbə rəisi bizim mənlə bir yerindən Fuad İbayevi qəbul edir. Mən çünki başqa bir qəbul deydim həmin vaxt. Fuad İbayevin deməsinə görə həmin ömür şöbənin rəisi Asır Aydın, məktəb direktorunun tərəfində olduğu şübhəsiz idi. Onun danışığından da görünürdü ki, çünki bildirir həmin cənab nazir Cihan Bayramov həmin məktəb direktoru humanisti elədi. Yəni onun verdiyi nöqsanları töhmətlə cəzalandırdı. Yəni siz də çalışın ki, bu cənab nazirdir, Respublikanın təhsil naziridir. Siz nazir verirsə nazirin qərarına əleyhinə çıxmayın. Yəni ki, açıq aydın məktəb direktorunun müdafiəsinə qalmışdır həmin şəxs. Yəni biz bununla da bağlı da artıq bir çox media qurumlarına səslənmişik ki, daxili nəzarət şöbəsində açıq aydın bunun məktəb direktorunun himayə olunması görünür. Ondan sonra üstündən yarım saat keçməmişdi, mənim telefonuma zəng gəldi təhsil nazirinə. Bildirilər ki, Murad Bulun bizlə təhsil nazirinin muavini Vəliyeva görüşmək istəyir. Yəni, ayın 23-nə qəbuluna yazırıq sizi. Dedim, çox gözəl, elə biz də istəyərdik ki, birbaşa nazirin birinci şəxsləri bu məsələ ilə məşğul olsun. Biz onlara kifayət qədər məktəbimizdə baş vermiş qanunsuzluqlar, saxtakarlıqlar, hətta cinayət faktına uyğun olan faktları təqdim edək. Yəni, bunun da səhərsi artıq mediada təhsil nazirinin açıqlaması oldu bu günləri ki, biz oxuyuruq internetdə ki, məktəb Cəlilabad rayonundan iki müəllim təhsil şöbəsinə ayın 11-i gəlmişdi, orada şikayətlər bildirilib. Nazirlik isə qeyd edir ki, mətbuata həmin məktəb direktoru ilə bağlı son xəbərdarlıq və şiddətli töhmət verilib. Yəni, nəzərdə çatdırım ki, biz bu şiddətli töhmətlə qətiyyən razılaşmırıq. Biz bir Azərbaycan ziyalı kimi saxtakarlığa yol vermiş rəhbərlə çalışmağa qətiyyən əleyhliyi ola da bilməz ki, bunun rəhbərliyin altında biz salacaq. Çünki saxtakarlıq yol vermiş rəhbər necə bizə rəhbər eləyir? O harisa bizə bir xırda nöqsan sanki, biz ona bildirəcək ki, sən saxtakarsan. Artıq bu bizimlə işləməyə yəni müvafiq deyil. Yəni qarşıda da cənab nazirdən tələb eləmişik mətbuat vasitəsilə. Bu saxtakarlığa son qoyulmalıdır. Təcil olaraq ciddi tədbir görülməlidir. Əks halda yaxın müddətdə nazir bu işlə bağlı müvafiq sərəncam əmr verməzsə, biz yenidən 2 yox, artıq 15-20 nəfərlə təhsil nazirinin qarşısında aksiyamızı keçirəcəyik. Artıq bu aksiya 2 saatlıq yox, günlərlə olacaq. Yəni, bu xahiş edirəm, bunu qeyd edin ora. Yəni, biz başqa bir şey demirik ki, demirik məktəb direktoru bizdən rüşvət alır. Məktəb direktoru nöqsana yol verib, qanun pozuntusu edib. Biz başa düşürük ki, bu təhsil naziri bilirsə, bunu niyə tutduğu vəzifəni azad etmir? Təhsil nazirinin öz kadrıdır. Nazir biabır olmasın deyə 2 ilə yaxındır bunu imtihandan keçirib, həmin məktəbə direktor verib. Bu, bugünkü gündə biabır olmasın deyə nazir, çünki deyəcəklər ki, sizin seçdiyiniz kadrdır. Siz necə bunu psixoloji testlərdən keçirdiniz ki, 2 il müddətində getdi belə bir saxtakarlığa yol verdi. Nazir bu biabırçılıqdan, bunun qarşısında utanc hissi keçirməsin deyə bunu yüngül cəza verdi.
Yəni biz də bundan qətiyyə razılaşmırıq. İndi deyirəm ki, Cənab Nazirin müavini bizi qəbul edəndən sonra hər hansı bir ciddi tədbir görüləcək.